Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış müğənni Vəfa Şərifova həyat yoldaşından ayrılıq xəbəri haqda danışıb. Asfibir.com xəbər verir ki, müğənni həyat yoldaşından ayrılmadığını deyib. O, həyat yoldaşının hacı olmadığını da deyib. Mən yoldaşım həci deyil, hər gün içki içir. İkincisi də biz ayrılmamışıq. Müğənninin həmin açıqlamasını təqdim edirik.